Vəsait sayılır. Yəni Azərbaycan hökuməti Azərbaycanda azad və ədalətli mediaların fəaliyyətindən maraqlı və istəmir. Bu real durumdur. Və hər şey gəlir yönəlir defamasiya. Defamasiya da əsasən də o insanlar o təsir altında düşür və biz onu görürük. Əsasən o düzgün informasiyaları, yəni prinsipial mövqeyi tutan və s. insanlardır. Onlara qarşıdır. Və biz o vaxtı demək olar ki, əmən o layihənin həyata keçirəndə dəvət eləmişdik tüm kütləvi informasiya vasitələri, obyektiv və s. Və mən qeyd eləmək istəyirəm ki, əmən o layihə həyata keçirəndə 7500 pozuntu vardı, 7000 pozuntu deməli düşdü 3 aydan sonra 2500-ə. Çünki ictimai qınaq başlandı, əmən o kütləvi informasiya vasitələrinin adları verilirdi qəzetlərdə. Bütün deməli pozuntuların 50 kateqoriya üzrə pozuntular hamısı təqdim oldu cəmiyyətə. Və o birbaşa ictimai qınaq nəticəsində o demək olar ki, xeyli pozuntular aradan götürülür. Sonra verildi mətbuat şurasına əmən layihə, mətbuat şurası 5 aydan sonra o layihəni qapatdı. Nəyə görə? Mətbuat şurasının birbaşa funksiyası. Mən istəmirəm, ki, kimisə indi burada günahlandırım, keçmişə gedək və s. Ancaq söhbət ona gedir ki, real olaraq Azərbaycanda bugün azad medianın fəaliyyəti üçün heç bir şərait yoxdur. Və mən bir şey qeyd edirəm istəyirəm ki, SSR-i dağılandan sonra, əgər belə olsaydı ki, SSR dağılır və azad media yoxdur və bu SSR-in dağılıdırsa bu problem, başqa məsələ yox. Ancaq söhbət ondan gedir ki, SSR-i dağılandan sonra Azərbaycanda hələ dağılmamış vaxtda, çünki SSR-i mövcud olan vaxtda artıq deyir ki, azadlıq qəzisi fəaliyyət göstərdi, Quran informasiya yetdi vardı, yeni çalaq vardı, başqa qəzislər vardı. O ara tirajları 200 min, 300 min tirajlarla çıxırdı onu. O ara xoğulur. Və 90-cı illərdə kifayət qədər normal media inkişaf edir. Mediaların, məsələn, Ziyar Qoğa qədəti burada yoxdur, deyir ki, Şıxlinski reklam bazarının həcmi 1 milyon yarıma çatırdı illik. Və qəzetlərin çoxsu yaşayırdı və normal da yaşayırdı. Qəzetlər partiyalar saxlayırdı onu. Biz bunları, yəni, mən demək istəyirəm ki, biz nə qədər geriyə gedmişik. Və burada cəmiyyətin də günahı var, dövlətin də beynəlxalq qurumlarındır.